Həzrət Əli əleyhissalam deyir ki, bu dünyada iki insanın razılığını almaqda inatkar ol. Ata və ananın. Valideynləri incitmək olmaz. Onları hər incidəndə insan özünə nə qədər zərər vurduğunun fərqinə varmır. Xoşbəxtliyə gedən qapıları bağlayır valideynin övladdan narazılığı. Siz onları sevindirin, görün həyatınıza bolluq, bərəkət necə axır. Ata-ana bolluq, bərəkəti təmsil edir. Valideynin övladdan razılığı insanı işıq sürəti ilə artırır. Allah Taala sənin malına, mülkünə, övladlarına elə bərəkət verir ki, sən həyatda yox bilmirsən də nədir. Sağına baxırsan, sevinirsən, soluna baxırsan, sevinirsən. Ata-ananın bizə xeyri var ki, ziyanı yoxdur. Bütün günü əlləri göydə bizi dua edirlər. Valideyn duası bilirsiniz nədir? Allahla birləşib saxlayır da səni. Sənə heç kim zərər verə bilmir. Arxada qurulan pis planları, tələləri, qəzanı, bəlanı aşırdıb dağıdır valideynin duası. Mən həyatda yaşıma görə gözümün şahidi olduğum çox hadisələr olub. Valideyn küskün olanda övladından o övlad arta bilmir. O övlad qabağa gedə bilmir. O insan xoşbəxt ola bilmir. Həyat hardasa sındırır o insanı. Çox ehtiyatlı olmaq lazımdır ki, ata-ana mövzusunda. Əgər ata-ana ilə probleminiz varsa, həll eləyin. Yollarınızın açılmağını istəyirsinizsə, xoşbəxt olmaq istəyirsinizsə, valideynləriniz sizdən razı olmalıdır.